manicene eylemliler ya da bizi bırakmıyorlar. Kalmış han beyler, bizim ütüram Azerbaycan halkını, gayretli kardeşlerime, bacılarımı, onlardan kömek isteyirem, yardım isteyirem. Beni darda koymazlar inşallah. Kanalımıza Türkiye'nin Ankara şehrinde müraciət edən Əsli Salamova deyir ki, onun övladı Aysu Salamova onkoloji xəstəlikdən əziyyət çəkir. Əsli xanım Ankara şehrinde övladını müalicə etdirir və onun xəstəxanaya 5000 dollar borcu olduğu üçün onun övladının müalicəsi dayandırılıb və onları xəstəxanadan borcları olduğu üçün isə buraxmadıqlarını deyir. Gözyaşlı ana üzünü Azərbaycanın qeyrətli oğullarına və xeyrxalq şəxslərinə tutaraq yardım istəyir. Bu günlərin Türkiye'nin Ankara şehrində onkoloji xəstəxananın qarşısında bir anamız var, Əsli anamız. Onun 13 yaşında evladı onkoloji xəstəliyindən əziyyət çəkir və hal-hazırda bu balinsada müalicə alır. Uşaq burada müalicə ala-ala 5000 dollar borc yığılıb. Nə uşağın müalicəsini davam edirlər, nə uşağı bırakırlar. Buradan üzümüzü tutub Azərbaycanın mərd oğullarına, qriyyətli xanımlarına xahiş eləmək istəyirik ki, bu ananın imkan verməsinlər ki, gözü yaşlı olsun. Bir insanın, bir necə deyim, körpənin xilaskarı olan Azərbaycan xalqı hər zaman körpələrə qarşı necə deyim, diqqətli olublar. Xahiş edirəm bu anamıza dəstək olsunlar. Buyur anam, Azərbaycan xalqı inşallah ki sizin necə deyim, səsinizə səs verər. Mən uzun müddətdir ki buradayam. 10 aydır buradayam. Uşağım əməliyyat olunmuş 9 dəfə. İndi onkoloji xəstəxanasında müalicəsini davam etdirirdim. İndi mənim deyirlər ki, sənin borcun çox yığıldığına görə ya müalicəni eləmirlər ya da bizi buraxmırlar. Qalmışam belə. Üzümü tuturam Azərbaycan xalqını. Qeyrətli qardaşlarıma, bacılarıma onlardan kömək istəyirəm, yardım istəyirəm. Məni darda qoymazlar inşallah. Balamı inşallah vətənimə gətirib. İnşallah ki, Azərbaycanın mərd oğulları, qriyyətli xanımları, səssizə səs verən anam. Yəni, elə bir insanlar var ki, Azərbaycanda heç vaxtı, heç bir ananı, heç bir bacını çarəsiz qoymuyorlar. İnşallah, necə deyim, dəstək olarlar, evladız və sağlığına qovuşar, həm də Azərbaycana gedər. Allahın köməyindən dəstək olarlar. Mən inanırım Azərbaycan xalqına. Sağ olun, var olun.